Xankəndi və Xocalıda geniş zolaqlı internet şəbəkəsi qurulur. Böyük qayıdışa dair birinci dövlət proqramına əsasən Qarabağ və Şərqi Zəngəzurda telekommunikasiya şəbəkəsi yaradılır, telefon, internet və multimedia xidmətləri təşkil edilir. Artıq ərazidə fəaliyyət göstərən qurumlar və məskunlaşan əhali bu imkanlardan yararlanır. İşğaldan azad olunmuş bütün ərazilərə 1100 kilometr magistral fiber optik kabel və ya onun alternativi olan xəttlərin çəkilməsi layihələndirilib. Online Azərbaycan layihəsinin əsas tərəfdaşı olan Aztelekom da bu prosesi sürətli şəkildə davam etdirir. Paralel olaraq hazırda işğaldan azad edilmiş və bərpa işlərinə başlanan şəhər və kəndlərdə, o cümlədən Şuşa, Ağdam, Zəngilan rayonu, Nağalı kəndi, Tərtər rayonu, Talış kəndi, Laçın rayonu, Füzuli rayonu və Xankəndi şəhərində fəaliyyət göstərən qurumlara və artıq məskunlaşan əhaliyə imkanlara və tələbata uyğun olaraq xidmətlər göstərilir, internet və telefon xidmətləri göstərilir. İşğaldan azad edilən ərazilərin baş planlarına əsasən telekommunikasiya xidmətlərinin bərpası, layihələndirilməsi və kabellərin çəkilməsi işləri planlı şəkildə həyata keçirilir. İşğaldan azad olunan bütün şəhər və rayonlarda telekommunikasiya xidmətlərinin bərpası istiqamətində layihələndirmə, texniki şərtlərin hazırlanması, fiber optik kabellərin çəkilməsi, cipon şəbəkəsinin tətbiqi işləri planlı şəkildə həyata keçirilir. Əhalinin məskunlaşma proqramına uyğun olaraq bərpa edilən bütün yaşayış məntəqələri telekommunikasiya xidmətləri ilə tam təmin ediləcək. Həmçinin işğaldan azad edilən ərazilərdə xüsusi radio rabitə şəbəkəsinin genişləndirilməsi məqsədilə müvəqqəti istifadəyə verilən 11 baza stansiyasının təmiri və qurulması işləri başa çatdırılıb.